bu kabinetdə general almış, general status almış şəxsə bəlkə bu problemi çözmək istəmir və onların yerində olmadığı üçün, heç zaman bəlkə orada xidmət etmədiyi üçün, səngərdə xidmət etmədiyi üçün, o torpaqlı yollarda, o tozlu yerlərdə xidmət etmək üçün bəlkə orada gizlin, zabitin nələr çəkdiyini bilmir. Müdafiə Nazirliyində oturan, o kabinetdə generallıq almış şəxslərə müraciət edirəm. Siz 809 marta yox, 1500 marta o Ağcabədinin çöllərində, o Füzulinin çöllərində 6 ay xidmət edərsiniz. Siz nəinki xidmət edərsiniz? Siz heç bəzən ona yoxlamalara da gəlmirsiniz. Çünki o istidə, yay günü sizdə gəlmirsiniz ki, o istidə, tozda, torpaqda ora getmək istəmirsiniz. Qış günü də palçıqda ora getmək istəmirsiniz. Demokratiya 18 hərəkatının sabiq sədri, siyasətçi Ruslan İzzətli Azərbaycanın şəxsiyyətindəki problemlərdən və onların həlli istiqamətində atıla biləcəyi addımlardan danışıb. O, adiyyatı qurumların ordunun vəziyyəti ilə lazım qədər maraqlanmadığını, hərbi qulluqçuların istər maaş, istərsə də nəqliyyat baxımından çətinliklərlə üzləşdiyini bildirir. Təfərrüatlar video reportajda. Müharibədən artıq 2 il vaxt keçib və bu 2 il ərzində kifayət qədər problemlər gündəmə, mətbuatın gündəmindədir, sosial medianın gündəmindədir. İstər döyüşçülərimizin, istər hərbiçilərimizin, istər veteranların kifayət qədər problemləri var. Və bu problemlərin təbii ki, böyük bir əksəriyyətinin səbəbi və səbəbkarı bizim bu Müdafiə Nazirliyidir. O Müdafiə Nazirliyi ki, səngərdən nə xəbəri var, nə ön xəttdə xidmət edən hərbiçisindən xəbəri yoxdur. Son günlər ən çox şikayət aldığı məsələlərdən biri, dünənə qədər iki qat əmək qalan zabitlərimizin artıq tək qat əmək qalmasıdır. Və düşünün, 1200-1600 manat bu adam əmək alırdı və bu əmək haqqıya görə bir düzəni var idi, məişət problemlərini həll edirdi, sosial problemlərini həll edirdi, övladının təhsil problemlərini həll edirdi və günün birində qərar verilir ki, artıq sizin əmək haqqınız tək qat olacaq və siz təxminən 609 manat civarında əmək haqqı alacaqsınız. Və bunun qurduğu, bu illərlə qurduğu bir düzən, bir ailəsi yönündə qurduğu bir düzən bir gün dağılır. Digər ciddi bir problem işğaldan azad edilmiş rayonlarda xidmət edən hərbiçilərimizin nəqliyyat problemləridir. İkinci orada olan hərbiçilərin ailələrinin yanına getməsi, məcudiyyətə çıxanda və məcudiyyətdən qayıdanda çox ciddi bir nəqliyyat problemlərlə qarşılaşırlar və bəzən Ağdamda xidmət edən bir hərbiçimiz 40 dəqiqə, 30 dəqiqə piyada yol gedir ki, hardansa bir maşın çıxacaq və onu məzunata gedəcək və ailəsinin yanına aparacaq. Bu problemin həlli çox sadədir. Bu kabinetdə generalı almış, general statusu almış şəxsi bəlkə bu problemi çözmək istəmir və onların yerində olmadığı üçün, heç zaman bəlkə orada xidmət etmədiyi üçün, səngərdə xidmət etmədiyi üçün, o torpaqlı yollarda, o tozlu yerlərdə xidmət etmək üçün bəlkə orada gizlin, zabitin nələr çəkdiyini bilmir, amma mən mütəkkif edim. Vahid bir portal yaradılsın və bu vahid portalda bizim orada xidmət edən zabitlərimizin, gizlilərimizin, maxillərinin hər birinin maşını vahid portala düşsün. Ən az onunla həll edilsin və yaxud da avtobus sistemləri qurulsun ki, o insanlar, hətta avtobus pulu da ola bilər ki, 1-2 manatı o adamları gedəcəyi yerə qədər apara bilsin və yaxud da əsas nəqliyyat xəttinə qədər o insanlar apara bilsin. Bu ciddi bir problemdir. Adamlar orada işləyən yük maşınlarından istifadə edir və yaxud da orada hər hansısa bir digər nazirliklərin oradakı işçilərinin maşınlarından xahiş edilir, onlardan istifadə edir. Bu problem olmamalı, bu problem çözülməlidir. İkincisi, digər bir məsələ. Dünənə qədər 1200-1500 manat alan zabitin, gizirin və maxilin artıq siz əmək haqqını kəsirsiniz və 509 manat edirsiniz. Bu adamlar bir özləri üçün bir nizam qurmuşdu, bir düzən qurmuşdu. O, aldığı maaşa görə kredit alıb övladının təhsilini yatırmışdı. O, aldığı maaşa görə ailəsinin hər hansısa bir sosial problemlərini həll etmişdir. İndi siz günün birində qərar verirsiniz ki, artıq sizin maaşınız tək qatdır və təxminən 509 manat civarında siz əmək haqqı alacaqsınız. Bunun iqtisadi, sosial tərəfin bir kənara qoyuram. Müdafiə Nazirliyində oturan, o kabinetdə generallıq almış şəxslərə müraciət edirəm. Siz 809 marta yox, 1500 marta o Ağcabədinin çöllərində, o Füzulinin çöllərində 6 ay xidmət edərsiniz. Siz nəinki xidmət edərsiniz? Siz heç bəzən ona yoxlamalara da gəlmirsiniz. Çünki o istidə, yay günü sizdə gəlmirsiniz ki, o istidə, tozda, torpaqda ora getmək istəmirsiniz. Qış günü də palçıqda ora getmək istəmirsiniz.
Niye bunlar dedim? Çünkü ben 6 ay Xocavənddə post olmuşam ve bir yüksek rütbəli bir zabitin orada yoxlamaya geldiğini görmemişim. Aşağı rütbələrlə gələndə işləri ilə çay suyu içib təzən qayıtmaq idi. Çünkü orada insan xidmət etməzdi. Onun o şəraiti yox idi. Ama o insanlar illərdir orada xidmət edir. Ve illərlə onların sağlamanın ciddi problemler var. Psixologiyalarında ciddi problemler var. Ama siz o vətənə xidmət edən, bizim, hər birimizin təhlükəsizliyini qoruyan o insanları artık siz küstürürsünüz. Bu cür oradakı lokal problemleri bilmədən, araşdırmadan verdiyiniz qərarlarla. Ümumiyyətlə sual olunur. Niyə hərbiçi 609 manata əmək qalmalıdır? Bugün hər gün kamlar xərcləri artır. Hər gün ərzaq qiymətləri artır. İnflyasiya yüksək səviyyədə. Bu 609 manata ailəsindən uzaq bir şəxs, bir çoxunun da elə tək evə pul gətirən ailə başçısı o hərbiçidir. 609 manatla o necə ailəsini saxlasın? 609 manata əmək haqqı alan bir hərbiçidə hansı vətənpərvərlik hisslər olacaq? Hansı xidmətə həvəs olacaq və peşəkar yanaşacaq? Sən hərbiçinin maddi texniki təminat cəhətdən yüksək etməlisən, əmək haqqın yüksək etməlisən və sonra sən ondan peşəkar bir fəaliyyət, peşəkar bir xidmət tələb etməlisən. Bu cür olmayanda təbii ki, peşəkar zabitlərimiz bir yollarla ordudan təxris olunacaqlar. Bir çox gizirlərimiz, maxilərimiz, kifayət qədər illərlə hərbi xidmətdə olmuş mən gizirlər və maxilər tanıyıram ki, kifayət qədər öz sahələrini yaxşı bilirlər və yaxşı xidmət edirlər, amma onlar artıq 609 manata xidmət etməyəcəklər və təxris olunacaqlar. Və yerinə kimləri gətirəcəksiniz? Mən xidmət təxris olmağa az qalmış bir qrup müddətdən artıq hərbi qulluqçu gətirmişdilər və onlar nə psixoloji cəhətdən, nə təhsil cəhətdən, nə fiziki cəhətdən orduya yararlı deyildi. Üç əskəri idarə edə bilməyən maxilləri belə siz bəzən posta verirdiniz. Çünki o 609 manata bəlkə o gənc işləyə bilər. Ya bəzilərdə hətta belə də bir şey var ki, iş tapa bilmir, ailə artıq görür ki, bu gənc boş bekardır, getmək işlə. Bu cür olmamalıdır. Ordu peşəkar olmalıdır. Alternativ hərbi haqqında qanun qəbul edilməlidir. Biz kəmiyyətə yox, keyfiyyətə söykənən bir ordu qurmalıyıq. Keyfiyyətə söykənən ordu isə təlimlərlə olmur bəzən. Keyfiyyətə söykənən ordu propaganda ilə, papırı çıxışlarla olmur. Keyfiyyətə söykənən ordu öncə hərbiçinin şəraitini, onun təminatını yaxşı etməlisən. Təminatını və şəraitini yaxşı etməlisən ki, ondan peşəkar təlimlər tələb edəsən, ondan peşəkar və güclü bir xidmət tələb edəsən. Sən 609 manata gizirini, maxeni, zabitini möhtəc edəndə orada korrupsiya da baş alıb gedəcək, orada xidmət də keyfiyyətsiz olacaq və o müxtəlif bir yollar axtaracaq ki, ailəsini və övladını saxlasın. Bəlkə bu dediyimi Müdafiə Naziri anlamayacaq. Bəlkə bu dediyimi Müdafiə Nazirində oturan o generallar anlamayacaqlar. Çünki siz baxsanız, onların 70%-nin xidməti yalnız kabinetlərdə olub. Və yalnız onlar generallıq statusunu kabinetlərdə alıblar. Mənim bu dediklərimi ön xəttdə xidmət edən zabitlərimiz, ön xəttdə xidmət edən hərbiçilərimiz çox yaxşı anlayacaqlar. Biz 2-ci Qarabağ savaşında bu xalqa qələbə ruhunu yaşadan, bu xalqa özgüvən yaşadan o hərbiçilərimizin, o gizirlərimizin, o maxilərimizin bu rejim tərəfindən əzilməsinə icazə verməməliyik. Çünki onlar bir tarix yazdır. Və bugün o 300 minlik, 500 minlik maşını ilə Qubadlıya, Şuşaya səfər edən məmurlar anlasın ki, onları ora getməsinə şərait yaradan, bax o əmək haqqını kəsdiyiniz, diqqətdən uzaq saxladığınız o hərbiçilər idi.